Güclü külək Bayıl qəsəbəsində məhəllələrdən birinə xoş olmayan anlar yaşadı. Küləyin nəticəsi yüksək gərginlikli elektrik xəttinin qırılaraq evlərin üzərinə düşməsi olub. Sayğaclar və mənzillərdəki məişət avadanlıqları sıradan çıxıb. Vəziyyətlə əməkdaşımız Sərxan Kamalı yerindəcə tanış olub. Yüksək gərginlikli elektrik xəttinin qırılıb bir evin üzərinə düşməsi böyük ziyana yol açıb. Qısa qapanma yaranıb ki, nəticədə mənzildə olan bütün məişət elektrik cihazları sıradan çıxıb. Bu əhvalat Bakının Səbail rayonu Bayıl qəsəbəsi ərazisində İlçin Əzizov küçəsi 29 ünvanında yaşayan Gülnar Hüseynovanın başına gəlib. Qısa qapanma o qədər güclü olub ki, bəzi cihazlar alışaraq yanıb, elektrik xətti evin damına düşərkən hətta metal sunovunu da əridib. Özümü hamamda tok vurdu, vurdu qapıya, çıxdı o bir. Pilos, ölmədim, boyulamam. Pilos, evdə aspirator yanıb, kondisioner yanıb, istiralı maşin yanıb. Televizordan qızlar içərdiydi, o deyir ki, alıb çıxdı televizordan. Yanım bütün elektrik əşyalarım hamısı yanıb. Hamamda aspirator, Aristonun altından od çıxdı, yandı. Bundan sonra Əraziyə Fövqəladə Hallar Nazirliyinin yanında mühafizə xidməti gəlib. Alovun yayılmasına imkan verilməyib. Qırılıb evlərin üstünə düşən elektrik xətti də bərpa olunub. Arxadan alov qalxdı, birdən biri oldu, bir saniyənin içində. Buradan alov qalxdı, döndüm ki, bura partladı. Hamısı, bax, bu daha yerdədir, sayğaclar da yerdədir. Çöldə elektrik sayğacı, qaz sayğacı, yanılanlar qaz sayğacı idi əsasən, çünki alov çıxanlar çöldə qaz sayğacı idi. Ondan sonra tək məndə yox, bütün qonşularda oldu. Sıradan çıxmış qaz sayğacılarının aqibətinə gəlincə, ərazi qaz istismar sahəsi onların təmir edilməsini öz üzərinə götürüb. Ancaq ev sahibini daha çox sıradan çıxmış məişət cihazları narahat edir. Əlavə edim ki, ərazi dövlət neft şirkətinin balansındadır.